Nə Türkiyə çaqqalaq ol gedirdin? Canavara göstər nə gücün var indi. Mən axı hansı canavara güc göstərib? Kəlamdır giydirmə canavar indi. Deyim Rəşadla Vüqarın fərqini. Kərə yağının yanında marqarindir. Hansı kərə yağı, hansı marqarindir? Özü qərar verəcək səbəbkar indi. Ha çağırıblar böyük İskəndəri. Dala atacaq Polad Ələmdar indi. Polad Ələmdarın dövranı gəldi. Harda qaldı bizim Bəxtiyar indi? Bu gün Rəşadla Vüqarın deməyini yazır qızıl əliflə kalendar indi. 10 il qabaq xalq artistini almışam. Sən elə axtarırsan əməkdar indi. Siz Rəşada güvənmisiniz dağ kimi. O dağa elə yağmalıdır qar indi. Bayaq Orxana zəhrimar deyirdi. Kiminə günə qoydu zəhrimar indi? Mən Rəşadın köynəyini çıxartaram. Giydirərəm qırmızı paltar indi. Sən Rəşadla bu temada danışma. Tüm luzalar var dolar şar indi. Mən də Luzova şar vurmaq istədim. Büzüşdürüb saxlamısan dar indi. Bir də xırdalanlıdan çəkinərdim. O da mənə görünür elementar indi. Mən belə xırdalanlı zad bilmirəm. Təbi verib mənə pərverdigar indi. Bu necə təbdi Rəşad tərlədib səni. Parıldadıb keçəlvi par indi. Parparı səndən qabaq mən demişdim. Döyəm eləyərəm səni mındar.